Herkese salam, kanalıma hoş geldiniz. Bugün sizlere göbələk şeklinde, çok dadlı, ağızda eriyen kurabiye resepti paylaşıram. Buyurun başlayalım. Bize lazım olacaq 200 qram otaq ərarətində yumuşalmış kərə yağı, 2 ədəd yumurta, 3 stəkan ələnmiş un, 1 paket vanilin, 1 çay qaşığı qabartma tozu, 1.5 stəkan şəkər pudrası və 1 stəkandan 1 barmaq əksi qarğıdalı nişastası. Stəkan ölçüm 200 ml-dir. İlkcə yumşalmış kərə yağını mikserlə biraz ağarana kimi qarışdırıram. Sonra isə üzərinə bir stəkan şəkər pudrasını da əlavə edib qarışdırıram. Bir neçə dədə yumurtanı da əlavə edib 1 dəqiqə daha qarışdırıram. bir paket vanili və bir çay qaşığı qabartma tozunu da əlavə edib qarışdırıram. Qarğdal nişastasını da əlavə edirəm, 2 dəqiqə qarışdırıram. Onu da hissə-hissə əlavə edib sifatolaya yana qarışdırıram. Belə yumuşaq xəmir alınmalıdır. Xəmirdən biraz götürüb yumru forma verib soba tavasına düzürəm. Bütün kurabiyələri bu formada hazırlayıram. kurabiyələrə göbələk şəklini vermək üçün bizə bir yemək qaşığı kakao lazım olacaq və belə krem başlığı. Başlığı kakaoya batırıb kurabiyənin tən ortasından biraz basıram. Hamsını bucır hazırlayıram. Öncədən isidilmiş 180 dərəcəli sobada, alçaq rejimdə kurabiyələri 10-12 dəqiqəyə bişirirəm. Hazırdır. Bu ərzaqlarla tam 40 ədəd kurabiya hazırladım. Çayın və kofenin yanında yiyə biləcəyiniz çox dadlı, ovuntulu kurabiyələr alındı. Bu rəhbər səhvdə mütləq yoxlayıb fikirlərinizi rəy bölməsində mənə bildirin. Videonun sonuna qədər izləyin. Hər kəsə təşəkkür edirəm. Kanalıma abunə olub videoları bəyənməyi unutmayın. Hələlik.